Salam tələbələrim. Materik və okeanların fiziki coğrafiyasından fəndindən bugünkü dərsimiz Avropa qitəsinin fauna, florası və torpaq örtüyü mövzusunu öyrənəcəyik. Mövzunu öyrənməmişdən qabaq sizə keçmiş dərsi yadınıza salmaq istəyirəm. Yəni Avropa qitəsi əslində bilirsiniz ki, qitə deyil. Qitə olmaq üçün qitə adalarla birlikdə böyük bir quru parçası okeanlarla əhatə olunmuşdursa belə əraziyə qitə deyirik. Avropanı Asiyadan ayırmaq üçün şərti olaraq sərhədlər müəyyən edilmişdir. Yəni Avrasiya materikini iki yerə bölüblər, Asiya və Avropa qitəsinə. O şərti sərhədləri mən sizə xəritədə indi göstərəcəm, diqqətlə baxın. Ural dağları, Ural çayı, Xəzər sahili ovalıq, Kumamanız çökəkliyi, Azov dənizi, Kerç boğazı, Qara dəniz, Bosfor boğazı, Mərmərə dənizi, Dardanel boğazı, Egey dənizi, Aralıq dənizi, Cəbəlütari boğazı, Atlantik okeanı, İslandiya adası da daxil olmaqla, Frans Yosif Spitsbergen adaları, Payxoy dağlarına qədər Ural dağlarının şimal hissəsində yerləşir. Ərazini Avropa qitəsi təşkil edir ki, onun da sahəsi təxminən 10 milyon kvadrat kilometrdir. Avropa qitəsinin iki böyük əraziyə ayrılır. Onlardan biri Qərbi Avropa. Qərbi Avropanı göstərəndə Kırım yarımadası, Kola yarımadasının qərbindən Baltik dənizi sahili ilə Karpat dağlarının ətəkləri ilə Qara dənizə qədər Kumamanız çökəkliyi, Xəzər sahili ovalıq, Ural dağlarına qədər olan ərazili Şərqi Avropa, Qərb sahilləri isə Qərbi Avropa kimi qəbul olunur. Qərbi Avropada da, Şərqi Avropada da hər ikisində coğrafi qanuna uyğunluğa uyğun olaraq təbii komplekslər bir-birini əvəz edir. Təbii komplekslərin əvəz etməsində Qərbi Avropa ilə Şərqi Avropa arasında bəzi təbii komponentlər arasında fərqlər əmələ gəldiyi üçün bu ərazilərdə Qərbi Avropada yüksək dağlıq ərazilərə rast gəlinir, ovalıqlara daha çox rast gəlinir. Şərqi Avropada isə əksinə böyük düzənli Rusiya platforması və ya ona Şərqi Avropa ovalığı da deyirlər. Bu ərazidə isə üfüqi zonallıq daha aydın özünü göstərir, ta şimal buzlu okeana qədər. Qərbi Avropada ən hündür zirvə Alp dağlarında Mont Blanc zirvəsidir. Ən aşağı ərazilər isə Dunay çayı boyunda aşağı və orta Dunay ovalığı, Şimali Avropa ovalığı ərazilərini təşkil edir. Şərqi Avropada isə ən böyük düzənlik Rusiya düzənliyi və Xəzər sahili ovalığıdır ki, bu da okean səviyyəsindən aşağıdadır. Qərbi Avropada cənubdan şimala təbii komplekslər aşağıdakı formada bir-birinə əvəz edilir. Subtropik zonanın Aralıq dənizinə məxsus olan iqlimi, yayı isti quraq, yayı qışı mülayim rütubətli keçən ərazi kimi qəbul olunur. Bu ərazilərdən şimalda çöl zonası qəbul edilmir, meşə zonası gəlir. 50-60 dərəcə arasında enli yarpaqlı meşələr. Ondan şimalda qarışıq meşələr yerləşir. Lap şimalda isə iynə yarpaqlı meşələrdir. Bu da ki, Norveç, Skandinav yarımadasının ərazilərini əhatə edir. Şərqi Avropada isə bu qanuna uyğunluq aşağıdakı formada gedir. Xəzər sahili ovalıq, səhra və yarım səhra zonası, çöl zonası Rusiya və Qazaxıstanı şimalı ki, tutur, meşə çöl, meşə qurşağı, qarışıq meşələr, tayda meşələri, iynə yarpaqlı meşələr adlanır. Ondan şimalda meşə tundura, tundura və arktik səhralar. Spitsbergen, Frans Josef adalarını əhatə edir. Aralıq dənizi sahillərində torpaq örtüyü əsasən qırmızı, sarı, açıq şabaltı və dağ ətəyinə getdikcə, Alp dağına ətəyinə getdikcə isə orada tünd şabaltı rəngli torpaqlara rast gəlinir. Meşə zonasının torpaqları qonur meşə torpaqlarıdır.
Ancaq burada məhsuldar torpaqlar üstünlük təşkil edir. Xüsusilə Danimarkada və Niderlandda, Fransada, Almaniyada bu ərazilər daha geniş ərazilər tutur. Bundan şimalda isə tayqa meşələri, tayqa meşələri yenə yarpaqlı meşələrdir. Burada pozol torpaqlar yayılıb. Qara və axşam çınar meşələri üstünlük təşkil edir. Norveç və İsveç şimal enliyi üçün rekord göstərici təşkil, ərazinin 60-70%-ni meşələr təşkil edir. Bu da şimal enliyi üçün rekord göstərici kimi qəbul olunur. Qərbi Avropanın landşaftına böyük bir təsir edən Mezozoy erasının axırlarında 3-cü dövrdə Kaynozoy erasının 4-cü mərhələsində 4 böyük buzlaşma dövrü epoxası keçib ki, bu buzlaşma epoxaları Qərbi Avropaya daha çox təsir edib, nəinki Şərqi Avropaya. Bu böyük buzlaşma epoxalarından biz Mindel, Riş, Vürumu misal göstərə bilərik. Onların izləri Skandinav yarımadasında küllü miqdarda fiyordların əmələ gəlməsinə, Dalmasiyalar, Şıxirlər böyük ərazilər təşkil edir. Çoxlu boğazlar, körfəzlərin olması, adaların girintili çıxıntılı ərazilərin olması göstərir ki, 4-cü dövr buzlaşması bu əraziyə böyük təsir edir. Lakin Mezozoy erasında burada iqlim tamam başqa cür olmuşdur. Burada tropik iqlim hökm sürmüşdür. 4-cü dövr buzlaşması bu ərazinin iqliminə böyük təsir edərək tropik iqlim qurşağını sıradan çıxardıb. Lakin o həmin dövrdə bitki və heyvanların cənuba meyil etməsi və bu ərazidə Aralıq dənizi sahilində onların izləri indi bu günə qədər qalır. Aralıq dənizi sahilində həmişə yaşıl kolluqlar, zeytun bağları, üzüm bağları, dağ ətəklərində şabalıt və qoz bağlarına rast gəlinir. Meşələrdə, enli yarpaqlı meşələrdə isə əsasən palıd, vələs, fıstıq meşələri üstünlük təşkil edir. Qarışıq meşələrdə küçünar və şam ağaçları üstünlük təşkil edir. Şərqi Avropada isə üfüqü zonallı Xəzər sahili obalığından başlayır yarım səhra zonadan. Yarım səhra zonada sonra gəlir çöl zonası, o da Rusiya və Şimali Qazaxıstan ərazisini əhatə edir. Çöldən sonra meşə çöl zonası, meşə çöldən sonra meşə gəlir, meşədən sonra qarışıq meşələr, sonra yenə yarpaqlı meşələr, tundra və meşə tundra. Orada da ki, bilirik ki, şibyələr, mamırlar və kiçik kolluqlar üstünlük təşkil edir. Şimal adalarda isə bu səhraları bir-birinə əvəz edir. Yağıntıların təsiri Qərbi Avropaya daha çox özünü göstərir, nəinki Şərqi Avropaya. Ona görə ki, Şimali Atlantik isti cəryanı Qərbi Avropanın qərb sahillərini, Böyük Britaniyanı, Fransanı, Almaniyanı, Danimarka, Niderland ərazilərini il boyu rütubətli iqlim şəraitində saxladığına görə bu ərazilərdə böyük çəmənliklər və məhsuldar torpaqlar var. Məsələn, belə ölkələrdən biri Danimarkadır ki, ərazisinin 90% əkinçilik üçün yararlıdır. Belə ərazilərə biz Şərqi Avropada rast gələ bilmirik. Şərqi Avropada meşə çöl zonasında qonur torpaqlar üstünlük təşkil etdiyi halda çöl zonasında qara torpaqlar üstünlük təşkil edir. Xəzər sahili obalıqlarda isə boz-boz qonur torpaqlar üstünlük təşkil edir. Relyefinə gəldikdə Şərqi Avropanın relyefi düzənli olduğu üçün arktik hava kütlələri bu əraziyə Xəzər sahili obalıqlara dənizə qədər öz təsirini bütün il boyu bəzi hallarda saxlaya bildiyi halda Qərbi Avropada arktik hava kütlələri Karpat və Alp dağlarına qədər öz təsirini ilin 6 ayında saxlasa da 6 ay ərzində Aralıq dənizi sahillərində isti quru subtropik iqlim özünü saxlayır. Yay isti quru keçir, qışı mülayim rütubətli keçir.
Bu arazilerde endemik verilik bitkilere az rast gelinir Qərbi Avropada. Bunun da səbəbi odur ki, 4-cü dövr buzlaşmaları epoxasında Ris, Mindi Ris buzlaşmaları bu əraziyə təsir etdiyinə görə o endemik verilik bitkilərin izləri az qalmışdı. İndi o bitkiləri yalnız biz xüsusi qorğularda, hansı ki İsveçrədə, Almaniyada, Polşada, İspanya və İtaliyada xüsusi qorğular var ki, xüsusi qorunan ərazilər var ki, o ərazilərdə fauna və floranın endemik növləri xüsusi qorunan ərazilərdə saxlanılır. Bu ərazilərin Qərbi Avropanın fauna və florasına Afrika və Cənubi Qərbi Asiyadan köçüb gələn heyvan növləri, bitki növləri üstünlük təşkil edir. Şərqi Avropada isə buna biz rast gələ bilmirik. Ona görə ki, Şimal Buzlu Okeanından gələn arktik hava kütlələri bu ərazinin bütün Aralıq dənizi sahilə qədər, Qara dənizi sahilə qədər, Xəzər dənizi sahilə qədər bütün ərazisini il boyu təşkil edir. Qış aylarında xüsusilə arktik hava kütlələri təsiri altında qalır. Yay aylarında isə az miqdarda da olsa Şərqi Avropaya tropik hava kütləsi təsir etsə də Qərbi Avropaya tropik hava kütlələri ilin 6 ayı öz təsirini saxlayır. Belə xüsusi iqlim tipinə məxsus olan Aralıq dənizi iqliminə yer kürəsində az-az rast gəlinir. Məsələn, Avstraliyanın cənub-qərbində, Afrikanın cənubunda belə bir Aralıq dənizi tipinə xarakterik olan iqlimə rast gəlmək olur. Şərqi Avropada enli yarpaqlı meşələrin az ərazi əhatə etməsinin səbəb bu əraziyə Atlantik okeanından gələn isti rütubətli havanın təsirinin azalmasıdır. Şərqi Avropada enli yarpaqlı meşələrin, məsələn palıd, vələs, fıstıq meşələrin eni 1000-1200 kilometr təşkil etdiyi halda Şərqi Avropada bu 500-600 millimetr təşkil edir. Yağıntıların miqdarına gəldikdə ən çox yağıntı Avropa qitəsində bütövlükdə götürsək Avropanın qərb sahillərində, Böyük Britaniya, Fransa, Niderland, Almanya, Polşa ərazilərinə düşür. Bunun da əsas səbəbi bəyək dediyimiz kimi Şimali Atlantik cəryanının rütubətli, isti rütubətli hava kütlələrinin gəlməsinin təsiri böyüdür. Şərqi Avropanın mərkəzi hissələrində Valday yüksəkliyi, Valın-Padol yüksəkliyi, Orta Rusiya yüksəkliyi, bu ərazilər Kırım dağları, Kola yarımadasında Xibin dağları və Karpat dağlarının meşəli Karpat hissəsi Şərqi Avropaya daxil. Qalan yüksəkliklər əsasən Qərbi Avropadadır. Pirinei yarımadasında, Apenin yarımadasında, Balkan yarımadasında, Karpat dağlarında çox istənilən qədər dağ silsilələri var. Onlardan biri də Şvarsvald dağ silsiləsidir. Böyük Britaniyada Qrampian dağlarıdır. Suxurların yaşına gəldikdə isə Skandinaviya yarımadası, Baltik qalxanı əraziləri daha qədim suxurlara rast gəlinir. Cənuba getdikcə bu suxurların yaşı azalır. Alp Himalay geosinkronalı zonasında tektonik zonaların tez-tez baş verməsi bu onu göstərir ki, bu ərazilərdə olan suxurlar cavandır və ona görə də burada dağamələ, orogen prosesləri, xüsusilə dağamələ gəlmə prosesləri güclü gedir. Şərqi Avropada isə bunun əksinə, orogen proseslər getmir, tektonik proseslər getmir. Ona görə ki, ərazinin böyük hissəsini qədim Rusiya platforması təşkil edir ki, bunun da bir növrəsini Proterozoy erasının suxurları təşkil edir. Dərsimiz bu qədər. Nə sualınız var, verə bilərsiniz. Evdə, laboratoriya dərsində Qərbi və Şərqi Avropanın təbii komplekslərini kontur xəritədə işləməyə sizdən xahiş edirəm. Sualınız var, verə bilərsiniz. Bugünkü